Ey yatan daşların altında Hüseyin dur yaralın, gamların gör necen kocaldı bacı gör yaralın. İlahi ya mutaali irham hali, İlahi ya mutecelli irham zulli, ya ilahi gayru kemali, fa ana abduka rabbi ve kulli amri. İlahi inneke ta'lamu enni ve in lem tedumi ta'atu minni fi'len cezma, fekad damet mehabbeten ve azma. إلهي كيف أعزم وأنت القاهر وكيف لا أعزم وأنت الآمر فبأي شيء أستقبلك يا مولاي أبسمعي أم ببصري أم بلساني أم بيدي أم برجلي أليس كل نعمك عندي وبكلها عسيتك يا مولاي فلك الحجة والسبيل علي وأسبي وقصبي وإظامي ومخي وأروغي وجميع جوارحي ومن تسجى على ذلك أيام رضاي وما غلت الأرض مني. Pərvərdigara oxuduğumuz duaları bizim həqqimizdə, istədiklərimizin həqqində, hamısının həqqində müstəcav elə. Pərvərdigara o günahları ki, bizləri sənin yolundan uzaq elə, o günahları bizə tezdə bağışlar. Pərvərdigara bütün onları ki, boynumuzda həqləri vardı, hamıları onlar ki, dünyaların dəyişiblər, rəhmət elə. Bu duanın səvabində hamıların səhim o şərik elə. Pərvər atalarımız, adına alanlarımız, babalarımız, hamıları onları ki, dünyasını dəyişib, gözləri bizlərin əməlinədir, bizim onları yad eləməyinədir. Pərvərdigara, nə səvab verəcəksən bu duadən bizlərə, başqa bu duanı oxuyanlara, pərvərdigara bu səvabi onlara da aid vasil elə. Pərvərdigara, aqibət əmrimizi xətmə bi xeyr elə. Pərvərdigara, gözlərimizi mərifətlə işıqlı elə. Pərvərdigara, ləzzət-i münacat bizlərə dadızdır cinə. Pərvərdigara, dillərimizi öz zikrüə, öz yadüə, öz duaya həmişə açıq elə. Pərvərdigara, axır ləhzələrdə, son zamanlarda, pərvərdigara, özün zikr la ilahə illahi bizdən alma. Pərvərdigara, bizləri bu dünya, o dünya əhl-i beytdən ayrı salma. Pərvərdigara, üləmamız, böyüklərimiz, məraciələrimiz, onlar iki boynumuzda çox həqləri var. Pərvərdigara, hamıların hifz elə. Ölənləri, gedənləri, pərvərdigara, hamılarına rəhmət elə. İmam Hüseyn ilə, Peyğəmbər ilə, Əhl-i Beyt ilə hamısını məhşur elə. Pərvərdigara, balalarımız gözün hifz elə. Əhl-i iman, əhl-i yəqin qərar ver. Gözlərimizə işıq qərar ver. Pərvərdigara, ailələrimizi, analarımızı, bacılarımızı əhl-i ifaf qərar ver. Pərvərdigara, onları Fatimə Zəhranın tabiələrindən qərar ver. Bu dünyada, o dünyada o həzrətdən ayrı salma. Pərvərdigara, Peyğəmbər İslamın lütfin, kərəmin, duasın bizlərin həqqimizdə müstəcab elə. İmamların dualarının bizim həqqimizdə müstəcab elə. Ağamız, moğlamız, İmam Əsrin duaların bizim həqqimizdə müstəcab elə. Pərvərdigara, bizləri onun üçün gözəl şiələrdən müqərrər elə. Onun yar o ənsarından müqərrər elə. Onun səfində olanlar, onunla cihad eləyənlər və müstəşhədlərdən qərar elə. Pərvərdigara, bütün şəhidlərimizi şühədai Kərbəla ilə məhşur elə. Pərvərdigara, şəhidlərin çox boynumuzda həqləri var. Pərvərdigara, bütün şəhidlər hər yerdə şəhid olublar. Müxtəlif yerlərdə, məxsusən Qarabağ şəhidləri, əziz
böyük şəhidlərimiz canlarını fəda eləyiblər İslam üçün, İslam torpaqları üçün. Pərvərdigara, İran şəhidləri, Araqda şəhid olanlar, Filistində şəhid olanlar, çoxlu hər yerdə İslam'a görə çalışıblar. Pərvərdigara, hamlarını İmam Hüseynlə məhşur elə. Pərvərdigara, bizləri onların qanlarını mədyun qərar vermə. Bizləri onların yolunu gedənlərdən müqərrər elə. Pərvərdigara, qiyamətdə bizi onlardan ayrı salma. Pərvərdigara, atamız, anamızı baxışda cinən. Onlar iki ömürləri bu dünyadədir, onları hifz elə. Borçluların borcun özün xəzani qeybidən əda elə. Xəstələrimiz var, iltimas dua eləyiblər, hamısına şifa inayət elə. Mənzuri nəzərlər, mənə deyənlər, pərvərdigara, hamılarına şifa inayət elə. Xidmət eləyənlər, çalışanlar bu məclisdə, bu məhvillərdə, əziz qardaşlarımız, bacılarımız çox zəhmət çəkirlər belə məclislərli pərvərgara hamlarla bu məclisdən çoxlu əcr, səvab, inayət elə. Əvvəl qəbirlərimizdə hamımıza bu məclisləri nur qərar ver. Pərvərgara aqibəti əmrlərimizi xətmi bir xeyr elə. Pərvərdigara oxuduqlarımıza bizi amil qərar ver. Pərvərdigara bilmədiklərimizi bizə örgət cinən. Dində bizi arif qərar ver. Öz əhkamımızə, fiqhimizə arif qərar ver. Qurandan, hədisdən pərvərdigara bizi ayrı salma. Bu vəhdətimizi, birliyimizi, mehribançılığımızı pərvərdigara bizlərə çox görmə. Pərvərdigara, bədxahlar, düşmənlər, onları ki, su nəzərlər var, pərvərdigara, onları hidayət elə. Onları ki, qabili hidayət döyürlər, pərvərdigara, özün aradan apar. Pərvərdigara, İslamın vəhdətin bir də qeytərcinən. Müsəlmanlara izzət, kəramət, inayət elə. Pərvərdigara, o düşmənləri ki, fitnə eləyilər, çoxlu-çoxlu fitnə eləyilər, pərvərdigara, o fitnələri özün onlara qeytərcinən. Pərvərdigara, bizlərə, bütün müsəlmanlara bəsirət inayət elə. Gözlərimizi həqiqətə açıq elə. Pərvərdigara, hər bir şey səndən istədik, istəmədik. Hər bir şey bizim səlahimizdir. Pərvərdigara, özün lütfü ilə, məhəbbəti ilə bizə kərəm elə. O şeylər ki, bizə şər yetirər, pərvərdigara, sən biləyirsən, onları bizdən uzaq elə. Bin nəbiyyə və alih və bi hurmətil fatihə.